Salam əziz 9-cu sinif şagirdləri. Bugünkü video dərsimiz mövzu izahıdır. Çevrəyə toxunan mövzunu izah edəcəm. Səhifə 37-dədir bu mövzu. Çevrəyə toxunan və toxunanın xassəsi, toxunanın əlaməti. Baxın, çevrəyə toxunan nə deməkdir? Bundan əvvəl mütləq əvvəlki mövzu izahlarını izləyin. Çevrə nədir? Radius nədir? Vətərə perpendikulyar olmaq nədir? Hamısını mərkəzi bucaq daxilə çəkilmiş bucaq görürsünüz ki, mövzular bir-biri ilə əlaqəlidir. Çevrəyə toxunan nədir bəs? Baxın, çevrədə el düz xətti çəkilib çevrənin xaricində, düzdürmü? El düz xətti çəkilib çevrənin xaricində. Görürsünüz ki, çevrəyə bir nöqtədə toxunub. Çevrəyə toxunan o deməkdir ki, çevrəyə yalnız bir nöqtədə toxunsun. İki nöqtədə toxunursa, onda bu toxunan deyil. Yalnız və yalnız bir nöqtədə toxunub keçməlidir. Bax, çevrə ilə yalnız bir ortaq nöqtəsi olan düz xəttdə çevrəyə toxunan deyilir. Çevrəyə toxunanın əlamətləri var. Çevrəyə toxunan, yəni bu el düz xətti, toxunma nöqtəsində, yəni burada, toxunma nöqtəsində radius həmin o toxunana perpendikulyar olur. Bax, çevrənin toxunanı toxunma nöqtəsində çəkilən radiusa perpendikulyardır. Bunu unutmursunuz, bundan çox istifadə edəcəyik. Baxın, nədir? Çevrənin toxunanı toxunma nöqtəsi hansısa, həmin nöqtədə çevrənin radiusunu, çevrənin radiusu verilməyibsə, özünüzdən radius çəkib, deyə bilərsiniz ki, bu bura perpendikulyardır. Bunu unutmuruq. Sonra, eyni nöqtədən çevrəyə çəkilən toxunmalar. Bu nə deməkdir? Bax, çevrədir. Bu, M nöqtəsidir. M nöqtəsindən çevrəyə buradan bir toxunan çəkilib. Görsünüz, B nöqtəsinə toxunur. Burada M nöqtəsindən çevrəyə bir toxunan çəkilib. Görsünüz, A nöqtəsinə toxunur. Və toxunma nöqtələrindən radiusa perpendikulyardırlar. Burada radius bilirsinizsə, çevrənin mərkəzindən çevrəyə qədər olan hissədir. Yəni, bu toxunma nöqtəsində nədir? Perpendikulyardır. Və burada radius, iki dənə radiusu çəkdiyimiz zaman, siz bilirsiniz, radiuslar bərabərdir, düzdürmü? Bunu burada demiş olaq. İki dənə radius çəkdiyimiz zaman, mən sizə mərkəzi bucaq mövzusunda izah etmişdim ki, çevrənin iki radiusu arasında qalan bucaq hansı bucaq idi? Mərkəzi bucaq idi. Çünki bucağın təpəsi mərkəz üzərindədirsə, bu mərkəzi bucaqdır. Onda çevrəyə çəkilən iki toxunan arasında qalan bucaqla mərkəzi bucağın cəmi, bax, mərkəzi bucağın cəmi 180 dərəcəyə bərabərdir. Baxın, qaydada da yazmışam. Bu qaydaları özünüz üçün qeyd edin. Bir nöqtədən çevrəyə çəkilən iki toxunan arasında qalan bucaqla, bax, iki toxunan arasında qalan bucaqla toxunma nöqtələrinə çəkilən radiuslar, bax, toxunma nöqtələri budur. Toxunma nöqtələrinə çəkilən radiuslar arasında qalan mərkəzi bucağın cəmi 180 dərəcəyə bərabərdir. Bunu unutmursunuz, düsturlarını yadda saxlayırsınız, çünki məsələlərdə istifadə olunacaq. Nümunəyə baxaq, uşaqlar. Bizdən nə istəyir burada? A, B-ni istəyir. Demək, A, B-ni istəyirsə, baxaq, fikir verin burada. Bu nədir? Mərkəzdir, düzdürmü? Təqdə qələm götürüm. Bu, mərkəzdir. Mərkəzdən, M nöqtəsi mərkəzdir. Mərkəzdən çevrəyə qədər olan isə 7-dir. Çevrədən, çevrə xaricinə götürmüş nöqtəyə qədər olan, A nöqtəsinə qədər olan isə 18-dir. Mən çevrələrim də nəsə yaxşı görünmür videoda. Bu, burada çevrənin xətti var. Bu, çevrədir burada. Çevrənin buradan gəlir dairə şəklində. Baxın, bu 18-dir, bu 17-dir. İndi sizə bir sual. Uşaqlar, çevrənin mərkəzindən çevrəyə qədər olan hissə nədir bu? Radiusdur. Əgər bu radiusdursa, MB də radiusdur da, onda burada 7 olacaq. MC də radiusdur, onda burada 7 olacaq. Heç yuxarı lazım deyil də, aşağı ilə işləyim, AB-ni tapacağım, AB sualdır məndə. Gördünüz mü? Onda Pifagor teoreminə, göz bu Pifagoru biz hər yerdə istifadə edirik. Çevrə dərsinə başlayandan biz elə həmişə Pifagoru istifadə etmişik. Onun qədər Pifagoru öyrənin.
Baxırsınız ki, bu 90 dərəcə, düzdürmü? 90 dərəcə olduğunu hardan bilirik? 90 dərəcə olduğunu oradan bilirik ki, əgər bu toxunandırsa, mərkəzdən toxunana bir radius, toxunma nöqtəsinə radius çəkilibsə, onda o necə çəkilmiş olacaq? Əlbəttə 90 dərəcəli bucaq altında olmuş olacaq, düzdürmü? Mövzuda dedik bunu. Ona demək ki, 90 dərəcə ilə üzbəüz dayanan kimdir? Hipotenuzdur. Onda 18-in kvadratı nəyə bərabərdir? Katetlərin kvadratları cəminə, yəni 7-nin kvadratı üstəgəl AB-nin kvadratı, düzdür mü? Onda AB kvadratı bərabər 18-in kvadratı çıx 7-nin kvadratına. AB kvadratı, uşaqlar, burada mən 18-in kvadratı yazmışam. 18 buradan buradır. Bizə düz bucaqlı üç bucağımız budur. Düz bucaqlı üç bucağımız budur bizim. 18 ilə 7, 25 eləyir. 25-in kvadratı bərabərdir. 7-nin kvadratı üstəgəl AB-nin kvadratı. AB kvadratda bərabər olacaq 625-dən çıxacaq 49-u. Aldığınız ədəddə kökdən çıxartdığınız zaman AB-ni tapmış olacaqsınız. İndi baxaq buna. Bu nümunələri kitabdan götürmüşəm elə. Kitabda demək səhifə 38-də çalışma 6-nın çalışmalarındadır. S ilə D-sidir. Burada indi bizə deyir ki, bucaq T18 dərəcədir. TPS-ni istəyir. TPS, yəni buranı qısa bərabərdir. Yəni, buranı istəyir. Baxın, uşaqlar, sizə bir şey deyim. Bu mərkəzdir, düzdürmü? Mərkəzdən bura bir radius çəkilir, bura bir radius çəkilir. Və demişdik ki, biz çəkilən radiuslar nədir? Bərabərdir, düzdürmü? Mərkəzdən çevrəyə qədər olan hissə radiusdur, mərkəzdən çevrəyə qədər olan hissə radiusdur. Əgər bunlar radiusdursa, biz bilirik ki, çevrənin istənilənə qədər radius çəkə bilərik və onların hamısı da bir-birinə bərabərdir. Əgər bərabərdirlərsə, onda bu nədir? Bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucaqda oturacağa bitişik bucaqlar nədir? Bərabər yanlı üç bucaqda oturacağa bitişik bucaqlar bərabərdir. Bura 18 isə, onda bura da 18-dir. 18, 18. Mən 18 olmaqla buranı tapa bilərəm. Buranı tapandan sonra iki toxunan arasında qalan bucaqla mərkəzi bucağın cəmi 180 dərəcə demişdim sizə. Oradan da x-i tapa bilərəm. Baxın, 18, 18 ilə də 36. Bu üç bucağa hələ fikrimi yönəldirəm. 36-dırsa, onda 180-dən 36-nı çıxsam, buranı tapmış olaram, düzdürmü? 180-dən çıxsaq 36-nı. 4, 4, 144. Bura oldu nəçə? 144, düzdürmü? 144 və demişdik ki, çevrəyə çəkilən İki toxunan arasında qalan bucaqla mərkəzi bucağın cəmi 180 dərəcəyə bərabərdir. Yəni, x üstəgəl 144 bərabərdir 180 dərəcəyə. Onda x-iniz də nəyə bərabər olmuş olacaq? 36-ya. X də bərabər olmuş olacaq 36-ya. Ona görə uşaqlar qaydalar yaxşı-yaxşı öyrənin, yazıda saxlayın. Baxın, bu düsturuydu. Bugünkü video dərsimizin çevrəyə toxunmanın qaydası bu qədərdir. Gələn video dərsimizdə başqa mövzu olacaq. İndi bu video dərsdən sonra çalışmalar həllini izah edəcəm. Çalışmalar həllində görüşərik. Hələlik.